رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabların üzerine olsun. Uca Allah da bizi ailemiz korusun. Uca Allah da ilim mersimizi xeyli bərəkət eylesin. Biz bundan evvelki mövzumuzu toxunmuşduk yenə dünya sıxıntıları və kədərlərinə karşı təskinlik ayələri, yəni o ayələrdəki xeyir var. Yəni insan özünü hər zaman motivasiya eləməlidir, yəni sıxıntılara qarşı, kədərə qarşı və bizim də ən gözəl yəni qaynağımız nədir? Quran-ı Kerim. Quran-ı Kerimimiz öyüd nəsihətdir. İnsan qəlbini Allah'a bağlamalıdır. Biz o məsələləri toxunmuşduq bugün 6-cı dərsimizdir. Fələ təqulləhümə uffin. Altta buyurur ki, onlara uff belə demək, kimlərə? Valideynlərə. Və lə tənhərhümə, yəni onlara acı danışma. Və qulləhümə qavlən kerimən, onlarla yumşaq danış. İsra surəsi 23-cü ayə. Baxın, bu ayədə bir rolü valideyn, valideynlərə yaxşılıq eləmək, onlara gözəl davranmaq, Allahın Taalanın əmr etdiyi ən əzəmətli ibadət və ən əzəmətli Allaha yaxınlıqdır. Bir insan Rəbbinə yaxın olmaq istəyirsə, duaların qəbul olmaq istəyirsə, bu həyatə xoşbaxt olmaq istəyirsə, valideynlərə yaxşılıq etsin. Çünki Allah da Quran-ı Kerimdə öz haqqı ilə valideynlərə haqqını bir yerdə çəkir. Və bunu ona göstərir ki, həqiqətən valideynlərə haqqı Allah haqqından sonradır. Allahın həmçinin rəhmətindəndir ki, Allah Taala evladlara gücü çatmadığı şey yükləməz. İnsan bacardığı qədər valideynlərin xidmətinə durmalıdır. Bəzən də ola bilər ki, valideyn və ya ata və ya ana evladından çox şey istəsin. Və ya ola bilər ki, evladına bununla əziyyət olsun. Və evlad da çalışdığı qədər valideynlərin xidmətində durur. Ola bilsin ki, bu arada gücü çatmasın evladına. Və yaxud da ki, bəzən də istəmədən dilindən bir söz çıxar. Və yaxud da ki, valideynlər ona əziyyət verərlər. Nə qədər də deməli insan çalışsa da, əlbəttə ki, insan nəfsində bəzən sıxıntı, darlıq olur. Allah Taala bunu burada bildirir ki, yəni bəzi şeylərə görə günah yazılmaz əslində. Ona görə deyib, fələ təqul ləhmə uffin, uff belə demə, yəni sözlə etiraz belə etmə, sözlə sıxıntını belə hiss etdirmə, subhanallah. Yəni ən yüngül kəlimə, onu belə demə deyir. Nəyə görə? Çünki o valideynlərə əziyyət verər. Fələ təqul ləhmə uffin, subhanallah. Yəni uff belə demə. Yəni bu kimə aiddir? O insan ki, nəfsində bəzən görsən sıxılır, darğınlıq olur, valideynlər ondan çətin davranırlar, valideynlər onu bəzən doğa bilər ki, incisinlər. Yəni, bu belə deyir, olmaz. Ola bilər ki, insan bəzən bilmədən ağzından çıxır. Allah o verən gör, neyə? Günah yazmaz. Amma bəzən insandan olur. Yəni, alta buyurur ki, onu belə etmədi. Yəni, dilindən valideynləri üzəcək bir kəlimə belə nə deyir? Demə. Əksinə, onlarla deyir, gözəl danış. Və qul ləhumə qavlən kərimə. Yəni, onlarla yumşaq danış. Yəni, baş üstə yerinə yetirərəm, Allah sizin günahlarınızı bağışlasın, mən sizin xidmətinizdəyəm, Allah da yəni, sizləri mənə çox görməsin. Bir gözəl kəlmələr. Bu gözəl kəlmələr insanın öz yaşadığı ölkələrə görə də değişir. Baxın, deyir ki, Səyid-i Musəyyib qabillərdən, وَقُلْ لَهُمَا قَوْلًا كَرِيمًا Yəni, deyir ki, onlarla gözəl danış, Allah da buyurur. Yəni, heç zaman deyir, yəni, onlar incidəcək bir kəlmə belə səndən çıxmaz. Əksinə, yəni, hər zaman onlar önündə onlara nə qədər möhtac olduğunu göstər. Valideynlər mənim canımdır, ciyərimdir, valideynlər mənim üzərimdə haqqın çoxdur. Həmçün bu ayə nəyə deməkdir? Yəni, insan nə qədər də xidmət etsə də, bəlkə də birdən istəmədiyi söz çıxar ondan. Və yaxud da ki, ola bilər ki, insan bir gözəl bir şeyi qəsd etsin, bununla valideynləri qəzəblənsin. Amma onun niyyəti valideynləri qəzəbləndirmək deyildi və ya onlarla pis davranmaq deyildi. Ola bilər, subhanallah. Nə deyir? وَرَبُّكُمْ أَعْلَمْ بِمَا فِي نُفُوسِكُمْ Rəbbiniz bilirsin nəfislərindən keçəni. اِنْ تَكُونُ صَالِحِينَ فَاِنَّهُ كَانَ لِلْأَوَّابِينَ غَفُورًا Əyəqətən siz salihsinizsə,
O Allah'a dönenler için diye bağışlayar Allah'tan Allah. Yani olabilir bilmeden bir söz senden çıksa, valideynler buna göre gazablensin. Ama sen bilirsen ki, sen kesin onlara eziyet vermeyi olmuyor. Ama en esas bilirsen ki, Rabbin ki bunların hamısını bilir, sen onlara pisliği etmek istemedin, sadece hayır istedin ama o söz onları neyledi? Gazablendirdi. Ama ne dedi? Allah Teala değil, valideynlerin yani haksız yere gazabına göre hesaba çekmezsen. Çünkü sen niyetin onları incitmeyi olmuyor. Ona göre ne diyor Peygamberimiz sallallahu aleyhi ve sellem? İnna Allah tecavvezin ümmeti. Allah Teala ümmetinden bazı şeyleri keçirmedi. Mâ haddefet bihi enfusuha. Enfusuha. Yani nefsinde bir şeyler danışır. İnsan nefsinde. O söz yakışı olsun, pis pis söz olsun. Onun altına engel insanı hesaba çekmez. Çünkü neye göre? Nefsi olan bir şey. Sonra emel etmedikçe veya danışmadıkça Allah diye ona göre sana ne deyip günah yazmaz. Yani bu valideynler barisinde güzel bir tövsiye ve sonra buyurur ve bunu da okuyalım. İnşallah bununla kifayetlenen güzel bir fayda. وَالْبَاقِيَاتُ الصَّالِحَاتُ خَيْرٌ عِنْدَ رَبِّكَ ثَوَابًا وَخَيْرٌ اَمَلًا. Allah dergahında kalacak olan ve sana ümit itibariyle güzel olan nedir? Salih emellerdir. Yani her bir insan düşünmelidir bu dünyada. Allah dergahına hansı emellerle gelecek? Yani Allah dergahında kalan nedir? Salih emeller. Hemçinin sevap itibariyle, hemçinin size ümit itibariyle. Onu gördüler ki yani eğer bir insan Allah dergahına yakışı bir emelle gitmese onun ne faydası olacak? Yani insan değil ya susur ya hayır danışır. Eğer hayır danışmırsansa, pis danışırsansa sus. Ama boş dayanma. Boş dayanma o yüzden faydalı. Bazı insanlar boş dayanırlar, saatlerle, hayallar, vesvese, kem keder. Boş dayanma, zikrele en azından. Çünkü Allah dergahında ettiğin bu emeller sana hayır verecek. Hemçinin değil ki burada hem sevap itibariyle hem de sana ümit itibariyle hayırlı. Ümit yani geleceği arzuların, geleceği arzuların hayatı geçmesi. Ona göre el-baqiyatü salihat devamlı kalacak hayır emeller nedir? Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur bu ayet izahında. Subhanallah, elhamdülillah, Allahu ekber, la ilahe illallah. Dört kelime. Bakın burada güzel bir fayda var. Kehf suresi 46. ayet değil ki Allah-u Teala. Salih emeller yani Allah dergahı hem hayırlıdır sizin için sevap itibariyle ve emele yani sizin geleceği ümitlerinize göre. Ne demeydi o? Yani Peygamberimiz dediği kimi de kim Subhanallah, elhamdülillah, la ilahe illallah, Allah diyor kelimesini çoğaldarsa demek ondan sonra istediği dolayısıyla dualar kabul olur. Subhanallah. Ezemekli bir fayda. Yani duaların kabul olmamak isterseniz bu dört kelimeni çoğal. Çok çok dine sonra Allah Teala istediği isteklerini ister. Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu ekber. Subhanallah. Yani bu salih kalacak emellerdir. Hemçinin salih emeller nedir? Elbette ki yani bütün hayır emeller buna dahildi. Yaxşı emeller dahildi. Ve bunlar Allah dergahında kalacaklar. Ahirette kalacak bunlardır. Ve hayrun emele yani bir insan için ümit bakımıyla yani geleceği ümit hem ahiret hem de bu dünyada ne elde etmek istersen ise demeli bu dört tane zikri dilinden düşünme. Ondan sonra Allah Teala istediğini ister. Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu Ekber. Fark etmez. Birini evvel deyin, birini sonra deyin. Sıra önemli değil. Esas olan nedir? Bu dört tane zikir nedir? Demeydi. Yani bu da Allah dergahında kalacak amellerden danışır. Yani bu sevap Allah dergahında kalacaksa, sen yakşam edirsen ise bil ki Allah dergahına rahat götüreceksen ve hiç zaman kokmayacaksan çünkü Allah dergahında sen ettiğin ameller hamısı yazılıp, senin için hazine yığılıp ve ahiret dergahında sənə veriləcək ve yaxşı əməllər sənin qəbrini nurlandıracaq. Ona görə də yaxşı əməllər insan eləməlidir. Çoxaltmalıdır, çoxaltmalıdır, çoxaltmalıdır. Nə qədər çox isə bil ki Allah dərgahına o gözəl əməllərlə gələcəksən. Yoxsa bu dünyada özün üçün başqa hansı əməl apara biləcəksən, heç bir şey apara biləcəksən. Yəni yaxşı əməllərin ancaq sənə Allah dərgahında fayda verəcəyi. Yoxsa başqa bir heç bir əməldən
Allah'la yan geçmeyeceksen. Onun ki el-baqiyatu salihat ne dediler? Subhanallah, elhamdülillah, la ilahe illallah. Ummu Seleme peygamberimizden soruşur ki ey Allah Resulü. Yani peygamberimizden soruşur dua barisinde, duaların kabul olmak barisinde. Deyir ki 10 defa Subhanallah denen, 10 defa elhamdülillah denen, 10 defa Allah ekber denen. Bir sonra dua eder. Yani kim bunları diyerse ondan sonra dua ederse duası kabul. Gör çok diyen insan ne kadar duası kabul. Hemçinin bu dört kelime Subhanallah, elhamdülillah ile Allah ekber günahların silinmesi için bütün balıcı günahları silir. Dilinden düşürme. Yani bütün zikirlerde el. Bazen bu zikrele, bazen bu zikrele yeter ki dilin Allah'ı zikretmeyden yaş kalsın. Ona göre deyirler ki susmak faydalı değil. Ne manada? İnsan susur susur bak, hayallara dalır, şeyhten vesvese getirir. La ilahe illallah. Ama susunca en azından zikreyle. Elhamdülillah, la ilahe illallah. Estağfurullah, Allah ekber. Allahümme salli ve sellem ala nebine Muhammed. Veya da bu dört kelime Subhanallah, Elhamdülillah, La ilahe illallah, Allah ekber, Ela bela la havle ve la kuvvete illa billah. Çünkü susmak faydalı değil. Eksine dil gelenlerse daima Allah'ı zikretsin. Hususen salavat ve hususen dünen verişte geldi. Hasbi Allah ve ni'mel vakil. Yani Allah bize yeter. Hasbuna Allah ve ni'mel vakil. Allah bize yeter. O ne güzel vekildir, koruyandır. Bütün sıkıntı aradan kalkması için. Hemçinin hayırların elde etmesi için en azametli kelime. Yani bu kelimenin çok almalı insan. Onun manası nedir? Derk ederek. İstedim bunları kısa olarak tokunum. Bu dersimiz biraz kısa olsun inşallah. Çünkü dersimiz var. Başka yere gelecek inşallah. Uca Allah'a dualarımız kabul eylesin. Uca Allah'a bizleri çok çok zikretmeli müvaffak eylesin. Allah'a bizleri hayır işlerden hayır işlerden müvaffak eylesin. Allah'a hayatımızı, güzelimizi gözler eylesin. Allah'ta kimin ne isteyarsa varsa isteyen olsa çatırsın. Uca Allah'ta ruhumuzu bol bereketle eylesin. Allah'ta dünyasını değişen valiliğinlerimizin mekanını cennet eylesin. Amin.